выберите правильный вариант. Вчера на экскурсии, экскурсия сөзümüz istisna sözlərdən de, hansılar ki bilirik ki, на edatı ilə istifadə olunur, на предлогу ilə. Qobustana deyərkən, в Qobustan. Экскурсовод рассказал намного интересного. Дünənləri Qobustana olan экскурсияда, экскурсия бәләнчісі, yəni gəzinti бәләнчісі bizə çoxlu maraqlı əhvalatlar, məlumatlar verdi. Doğru olan variantımız на və в предлогларımızdır.